Virus yoxa çıxmayacaq, dövr edəcək. Rentgenlərə baxdıqda ağciyər yerinə bəyaz bir vərəq görünür. İnsanlıq yeni reallıqla barışacaq və yaşamağa davam edəcək. Dünyanın cəngini alan yeni növ koronavirusun zərbəsi payız mövsümün gəlişi ilə daha da güclənməkdədir. Rusiyalı həkimlərin həyəcan təbili çalmağı isə səbəbsiz deyil. Belə ki, ölkədə virusa yoluxanlar və ölənlərin sayında günbəgün kəskin artım qeydə alınır. Xəstəxanalarda isə yer çatışmazlığı var. Əlbəttə, dəhşətli xəstəlik, inanılmaz dərəcədə dəhşətli xəstəlikdir və indiki durumda bizə tövsiyə olunanları yerinə yetirmək lazımdır. Mən məsləhət görürəm deyilənlərə qulaq verəsiz. Məhz indi, konkret olaraq bu günlərdə, bu aylarda xəstəliyin təhlükəli olduğu bu dövrdə diqqətli olmaq lazımdır. Bir daha deyirəm, dəhşətli xəstəlikdir, inanılmaz dəhşətlidir. Virus ağciyərləri məhv edir. Təsəvvür edin, ağciyərlər yox olur. Rentgenlərə baxın. Da ağciyər yerinə bəyaz bir vərəq görünür. Anlayırsınız, bu xəstəliyə yoluxmamaq lazımdır. Ciyərlər çökür və siz qaça bildiyiniz 10 kilometri qaça bilməyəcəksiniz. Həkimlərin fikrincə yeni növ koronavirusun yaratdığı fəsad tək ağciyərlərlə bitmir. Virus ürəyi, böyrəkləri, ən əsası isə beyni zədələyir. Əslində, orqanizmdə mikrotromblaşmanın başlanması ilə ağciyərlər, ürək, böyrəklər, mədaltı vəz və ən əsası da beyin bu virusdan əziyyət çəkir. İnsanın dad və il hiss etmə funksiyalarını itirməsi məhz koronavirusun simptomudur, hansı ki, digər viruslarda bu simptomlar yoxdur. Bu isə infeksiyanın neyrotrop təsiri deməkdir. Beləliklə də virus beyinə düşür. Əgər infeksiya beyinə düşürsə, biz nəyi müşahidə edirik? Xəstəliyə yoluxan insanların iş qabiliyyəti azalır, sağalanlar da halsızlıqdan şikayət edirlər. Araşdırmalardan da aydın olur ki, beyinə keçə bilən virus bütün orqanizmə təsir göstərir və yeni xəstəliklərin yaranmasına səbəb olur. Bu səbəbdən də virusdan qorunmağın ən yaxşı yolu epidemioloji qaydalara riayət etməkdir. Tamaşaçıları qorxutmaq istəmirəm, lakin belə bir nəzəriyyə var ki, bəşəriyyəti yaxın zamanda yeni bir epidemiya, Alzheimer kimi xəstəliyi müşahidə edəcək. Bu isə iş qabiliyyətinin və intellektual funksiyanın azalması deməkdir. Odur ki, sağlamlığımıza qarşı diqqətli olmalıyıq, ilk fürsətdə peyvənd edilməliyik. Və düşünürəm ki, Azərbaycanda da peyvənd olan kimi insanlar bundan yararlanacaq. Yeni növ koronavirusa yoluxanların sayına görə dünyada 5-ci, COVID-19-dan vəfat edənlərin sayına görə isə dünyada 11-ci yerdə qərarlaşan Rusiya Federasiyasında epidemioloji vəziyyət gərginləşməkdə davam edir. Ekspertlərin də fikrindən aydın olur ki, yeni növ koronavirus insan orqanizmi üçün olduqca təhlükəlidir. Bu səbəbdən epidemioloji qaydalara əməl edək, həm özümüzün, həm yaxınlarımızın sağlamlığını qoruyaq. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.